doğulub boya başa çatdığı sədələyi çox sevirdi. Xalqa, vətənə xidməti isə onun həyat amalı idi. Özü, öz səviyyəsindən qalxdı bu vəzifələrə. Demək olar ki, Naxçıvanda o, 14 iri ən ağır məsələlərdə işləyibdir. Həyatını sevdiyi Naxçıvana, sədələyə xidmətə yönəltmiş Məmməd Seyidov, Naxçıvan Muxtar Sovet Sosialist Respublikası Nazirlər Soveti sədrinin müavini vəzifəsinə qədər yüksəlmiş, SSRİ Ali Sovetinin deputatı seçilmişdi. O işlədiyi dövrdə, yəni həmişə çalışıbdır ki, Naxçıvan Muxtar Respublikası çiçəklənsin, inkişaf eləsin, cəmaat firavan dolansın. O vaxtı Naxçıvanın yerli sənaye naziri idi və o təşəbbüs sürdü ki, Mirəli Qaşqaya təklif elədi ki, su sizdən, zavod məndən. Və bir ilin ərzində o zavod Naxçıvanda tikilmişdi. Dövlət qulluqçusu Məmməd Seyidovun nəsillərə örnək şərəfli ömür yolu 100 ilin qəhrəmanları filmində. Hər valideynin evlada qoyulan var dövləti, mirası əlbəttə ki, onun atasının keçdiyi bu gözəl həyat yoludur. Tezliklə, Naxçıvan Televiziyasının efirində.